Tayyər izləcilərimiz hər vaxtınız xeyr olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərində yerləşir. Çox əla yerdə. Heydər Parkının tam yaxınlığı, tam qarşısı, panoraması parka olan 21 mərtəbəli binanın 19-cu mərtəbəsində. Gözəl panoraması var. Birbaşa Heydər Parkına olan baxışı, geniş heyvanı və orijinal 3 otaqlı mənzildir. Gəlin bir daha parka baxaq. və otaqlarla tanış olaq. Tamamlanması işlər qalıb, təbii ki, tam hazır formada alacağı təəfill veriləcək. Burda yerləşir bu mənzilin qonaq otağı. Normal ölçüdə. Dahil is kifayət qədər iridim. Çox da yaxşı qiymətə satılır. Xırdalanda ıı, bu mənzilin satıldığı qiymətə təmirli mənzillərdən danışıram. Apartman tipli binalarda satılır. 1 kvadrat metr satılır bu mənzilin e, 1150 manata. Ümumi sahəsi də 125 kvadrat metrdən ibarətdir. Şəxsi istifadə üçün təmir edilib. Samuzel 3 e, ədəddir. Deməli, üzr istirəm, ayrı-ayrılıqda 2 ayaq yolu var və daha doğrusu 3 2 e, ayaq yol ayrı-ayrılıqdadır. Hamam otağı ilə ayaq yolu bir yerdə də düzəldilib, yəni 3 dənədir. Belə deyək, ayrı-ayrı qapılardır, görürsüz hər biri. Daha sonra burda yerləşir mənzilin mətbəxi. Mətbəxdən də eyvana çıxış var. Və yataq otağı. Bütün pəncərləri qeyd etdim, parka baxır. Gəlin tanış olaq, sonda digər yataq otağı ilə. Burda da yerləşir digər yataq otağı. Ətraflı məlumat üçün kanalımıza abunə olub biz Instagram və TikTok səhifələrimizi də izləyə bilərsiniz. Qeyd etdim, sənət hələ ki müqavilədə amma bütün kommunal xidmətlər mövcuddur və tam yaşayışlı binadır. Çox az hallarda bu binada mənzil satışa çıxır yerləşmə yerinə görə və binanın keyfiyyətinə görə. Buyuna bu qədər təşəkkürlər, sağ olun.